Salyanda Muğan Babazanlı abidələrinin 2800 illik yubileyi qeyd olunub. Salyanda Muğan Babazanlı abidələrinin 2800 illik yubileyi təntənə ilə qeyd edildi. Bayram tədbirləri Bayraq Meydanından başladı. İştirakçılar müxtəlif sərgi və ekspozisiyalarla tanış oldular. Sonra Salyanın tarixi, keçdiyi inkişaf yolunu əks etdirən film nümayiş etdirildi. Süvarilər, cəngavərlər, hərbi geyimli məktəblilər və motosikletçilərin bayram yürüyüşü maraqla qarşılandı. Salyan adətlərini əks etdirən toy karvanı, klasik avtomobillərin keçidi, musiqi kollektivlərinin ifaları tədbirin rəngarəkliyini daha da artırdı. Çok güzel ülkeniz var. Rumuniyaya gedəndən sonra dostlarıma, parlamentdə olan üzvlərimizə burada gördüklərim barədə məlumat verəcəm. Bizim Salyan kimi 2800 illik tarixi olan qədim şəhərimiz yoxdur. Hər bir Rumun vətəndaşı bunu bilməlidir. Qonaqlara Muğan Babazanlı abidələrinin 2800 illiyi ilə bağlı xatirə hədiyələri təqdim olundu. Mərasim Ulu Öndər Heydər Əliyevin adını daşıyan parkda konsert proqramı ilə davam etdirildi. Aysel Abbasova, Talih Rəsulov, Çarçı, Salyan.